Sumqayıtda 45 yaşlı kişi qətlə yetirilib. Hadisə şəhərin 18-ci mikrorayon ərazisində baş verib. Hadisə ilə mərhumun yaşadığı binanın qarşısında baş verib, öz tanışı tərəfindən Nazim ürəyindən bir bıçaq zərbəsi alıb. Elə həmin yerdə də, yəni hadisə yerində də dünyasını dəyişib. Sumqayıt şəhər prokurorluğundan verilən məlumata görə fevralın 9-u saat 10 radələrində Sumqayıt şəhər sakini 45 yaşlı Nazım Məmmədovun Sumqayıt şəhər 18-ci mikrorayon ərazisində öldürülməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla zərər çəkmişin tanışı 43 yaşlı Mahir Həsənovun şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı bıçaqla Nazım Məmmədova xəsarət yetirərək onu qəsdən öldürülməsi əsaslı şübhələr müəyyən edilib. Nazım Məmmədov aldığı bıçaq zərbələrindən dünyasını dəyişib. Meyiti aidiyyəti üzrə təhvil verilib. Bilmirəm, o gəldi iki domun arasından, gəldi yıxıldı yerə. Də bilmirəm, mən görməmişim, qonşular məni çağırıqdılar. Gördünüz ki, evladınız yıxılıb orada? Hə, mən düşəndə uca skorinin içində idi, bıçaqla vurubdular. Deyir, tanışı vurub, elə düz deyir. Bilmirəm, kim vurub, amma deyir, özünü təslim elədi. Mən elə oradaydım, millət tükülmüşdü. Sonra mən arvaddan xəbər aldım ki, dedi ki, bıçaqlayıblər onu. Siz yuxarıdan gördünüz? Hə, de, mən heç düşə bilmədim, başım ağrıyırdı mənim. Düşsəydi, baxardım. Mən bu həyətin uşaqları hamısını tanıyıram. Adı deyir Nazimdir. Hə, ölənin? Hə. Yəni burada vurub, hə? Hə, bala. Yazıq, yazıq. Bilmirsiniz, nə üstündə vurub? Onu mən bilmirəm, vallahsım Allah. Özlərin aralarında olur. Bilmirəm. Qətlə törədən Mahir Həsənov saxlanılıb. Hadisənin nə üstündə baş verdiyi hələ ki məlum deyil. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Hazırda iş üzrə zərri üstündə tədbirləri davam etdirilir. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.